Forbes jurnalı dünyasını dəyişən ən varlı ulduzların siyahısını hazırlayıb. Məşhurların illər ərzində satılan diskləri və əsərləri, habelə adlarını olan brendlərdən gələn gəlirlər əsasında tərtib edilib. Siyahıya düz 6 il bundan öncə vəfat edən Michael Jackson liderlik edir. Ölümündən sonra da əfsaniyə çevrilən hansı məşhurlar bu siyahıda yer alıb, ətraflı məlumatı növbəsini gözləyən sujetdən biləcəksiniz. Siyahıya 2009-cu ildə vəfat edən müğənni Michael Jackson liderliyi edir. Mərhum müğənni artıq 3 ildir ki, bu siyahıda birincidir. Belə ki, onun hal-hazırdakı gəliri 115 milyon dollardır. Rokenrolun atası hesab edilən Elvis Presley isə 42 yaşında vəfat edib. Həkimlərin qoyduğu diaqnoza görə ürək çatışmazlığından dünyasını dəyişən ifaçının hal-hazırdakı gəliri 55 milyon dollardır. Elvis Presley kimi ürək çatışmazlığından dünyasını dəyişən Charles Schulz, komik strip cizgi filmləri və məşhur cizgi filmi qəhrəmanı Snoopy-nin yaradıcısıdır. Onun ölümündən sonra gəliri 40 milyon dollardır. Yamaykalı regi əfsanəsi hesab olunan Bob Marley barmağında açılan yaraya görə dəri xərçənginə tutulub və 36 yaşında dünyasını dəyişib. Sənətçinin hal-hazırdakı gəliri isə 21 milyon dollardır. Hollywoodun qızıl dövründə kino kraliçası 2 dəfə ən yaxşı qadın roluna görə Oscar mükafatı laureatı Elizabeth Taylor daha çox şəxsi həyatı ilə və ilk növbədə 8 dəfə ailə həyatı qurması ilə diqqət mərkəzində olub. Aktrisanın ölümündən sonraki gəliri isə 20 milyon dollardır. Elizabeth Taylor kimi şəxsi həyatı ilə gündəmdə olan Marilyn Monroe da 20-ci əsrin məşhur kino ulduzlarından biridir. Məşhur aktrisanın isə gəliri bir il ərzində 17 milyon dollardır. Marilyn Monroe kimi 20-ci əsrin ən məşhurlarından biri də The Beatles qrupunun yaradıcısı John Lennon-dur. Məşhur rock musiqiçisinin ölümündən sonraki gəliri Marilyn Monroe-dan 5 milyon az, yəni 12 milyon dollardır. Məşhur Hollywood ulusu Paul Walker isə dövrümüzdə faciəli ölümü ilə yadda qalıb. Maşın qəzasında həyatını itirən aktyorun gəliri isə 10,5 milyon dollardır.